Ve nihayet ki şelaliyə çatdı. Bəli. Gördüyünüz kimi çok çetin yollarla geldi. Aziz izleyicilerim. Bəli. Ürək sözleriniz varsa kameranı çevirin. Bugün tura basıldığım için size çok minnettarım. Çok sağ olun. Ben de size minnettarım. Həmişə inşallah koşulun. Növbəti turlarda yendirim olacak. Hatırladın. Ve necə idi bu şəlaliyə dəyər gəlməyə? Dəyər, dəyər. Qatılın. Həqiqətən. Ekstremal sevənlər mütləq qatılsın. Bəli. Təşəkkür edirik. Sol tərəfdən qalxırıq.